Heç bir müştərini aldatmaq olmaz. Dürüst satış etmək lazımdır. Həsrətlə yolunu gözlədiyimiz ətir axır ki gəlib əlimə çatdı. Ona özəl də bir kufşin almışam. Kufşin necə bərk-bərk tutmuşamsa, barmağımın izi kufşinin üzərinə çıxıb. Təbii ki, bu bir zarafatdır. Ətir möhtəşəmdir. Uzun zamanda bir çox müştərilərim, bəzi izləyicilərim həsrətlə yolun gözləyirdi. Uzatmayım, söhbət əlbəttə ki, Lattafa Teriyak Intense-dən gedir və nəzərinizə çatdırın, bilməyənlər də bilsin. Mən bəzi ətir satanlar kimi Kamrah ətri ilə Kilianın Angel Şir ətrini bu ətir adı ilə satmıram. Bu ətirin özü var. Heç bir ətir həvəskarın, heç bir müştərini aldatmaq olmaz. Dürüst satış etmək lazımdır. Tapa bilmirsinizsə, səbirlə məni kimi yolun gözləyin. Ya onda tapa bilmirsinizsə, bizə müraciət edin, biz sizin üçün tapıb təşkil edərik. Ətirin o qədər gözəl qoxusu var. Qoxusunu bilənlərə tərif etmərəm, amma bilməyənlər bu videonu izləyirsə, bilsin ki, möhtəşəm unisex bir ətirdir. Həm xanımlar üçündür, həm də bəylər üçündür. Çox gözəl də qalıcılıq, yayıcılığı var. Paltar üzərinə vurursunuz, ətirin qoxusu getməyi bilmir. Müştərim var ki, deyir, paltara ətri vurdum, Ataş bəy. Paltarı yudum yenə paltardan həmin qoxu gəlir. Almaq istəyirsinizsə, bu ətri əldə etmək istəyirsinizsə, iki filialımız Bakı, Şirvan fərq eləməz. Yaxınlaşıb əldə eləyə bilərsiniz. Artıq əlimizdədir bu ətir. Onu da sizə deyim ki, sonra bitəndən sonra gəlib deməyin ha, nə oldu bə gətirəcəkdin. Hal-hazırda əlimizdə var. İstəyənlər buyursun.